Lənkəran rayonunda Giləntiyə məxsus olan Lənkəran çay fabriki 2010-cu ildə Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin iştirakı ilə açılışı olmuşdu. Və o müddətdən bəri Lənkəran çay fabriki fəaliyyətə başlamışdı. Giləntiyəyə məxsus olan çay bağlarında, plantasiyasından olan çayımızı qəbul edib emal edirik. Giləntiyəyə məxsus olan çay sahəmiz 10 hektardır və yaşıl çay yarpağına bizim tələbatımız olduğu üçün əlavə fermerlərdən, kənardan bir çaylarımızı yenə qəbul edirik. Bu çay bitkisi bizim zonaya uyğunlaşdırılmışdır. Bu çay kollarının yarpaqları başqa çay növlərinə nisbətən bunların yarpaqları biraz xırda olur. Xırda yarpaq olanda iqtisadi cəhətdən bu çay kolu elə bilirlər ki, çəkisi çox olur və həm də ki, bundan yaxşı çay almaq olur. Yəni ki, burada soluqdurmasında mı deyim, boğmasında mı deyim, bu hindi-çin soltu bizim tam iqlimə uyğunlaşdırıldığından daha keyfiyyətli çay biz onlardan ala bilirik. İldə əsasən 3 dəfə yaşıl çay yarpağı yığılır. Əsasən yaxşı çaylar, yəni ki, keyfiyyətli çay may ayının çayı olur. Bizim emal elədiyimiz çaylar əsasən büket, ekstra büket adı ilə, imperial və M1 adı ilə biz satışa onu veririk. Bildiyiniz kimi emal elədiyimiz çay tam olaraq təbii çaydır. Heç bir qatqısı olmayan, heç bir əlavə qatqı vurulmadan emal elədiyimiz çaylar tam təbii çaydır. Çaylarımızın yağlılığı, biz o çayı dəmləyib onun udqınanda, biz onu boğazımızda hiss edirik ki, o çayın tərkibində olan zülallar ki var, efir yağları ki var, o bizim çayımızın tərkibində çoxdur. Deməli, hər 100 ml suya 2 qram quru çay tökülməlidir. Şəffaf armudu stəkanda biz çayımızı dəmləyib onu bir balaca havaya qaldıranda, işıqə qaldıranda onun rəngi başqa çaylardan fərqlənir. Mən hansı yerə getsəm şəxsən, bizim istehsal elədiyimiz çayı hansı yerdə mənə təqdim eləsələr, gözü bağlı mən bilirəm ki, Lənkəran çayı. Çay elə bil bizim milli sərvətimizdir, həm də ki, Azərbaycan iqtisadiyyatında böyük rol oynayır.